Hər vaxtınız xeyir. 6-cı siniflər üçün riyaziyyat dərsliyindən növbəti video dərsimizə başlayırıq. Açırıq kitablarda səhifə 65-i. Mövzumuzun adını ekranda görürsünüz. 2 ədədin nisbətinin faizlə ifadəsi. Neyse, qeyri-adi ad kimi görsən, amma əslində çox asan bir mövzudur. Çox asan mövzudur. Biz hissə məsələlərini rahat biliriksə, lap bilmiriksə, burada olsa mən ətraflı şəkildə yenə də izahını vereceğim. Bu mövzuda sizin üçün çox asan olacaq. Gəlin bir yerdə kitabını oxuyaq, təhlil eləyək. Ondan sonra mən də öz izahımdan bir iki əlavə edeyim. Sonra tapşırıqlar üzərində öyrəndiyimizi tətbiq edib bu mövzunu rahat şəkildə ömürlük beynimizə həkk eləyək. Başlayaq. Araşdırma üçün bir dənə məsələ veriblər bizə. Deyir ki, əkilən 150 toxumdan 25-i cücərmədi. Toxumun neçə faizi cücərmədi? Hələn bu həllə baxmadan özümüz düşünək. Bax, əkilən 150 toxumdan 25-i cücərmədi. Deyir ki, toxumun neçə faizi cücərmədi? Faiz qalsın bir qırağa. Biz bir ki 25-i cücərməyib. Neyin? 150 toxumun. 150 toxumun 25-i cücərməyib. Düzdür? Hissə olaraq baxsaq, deməli ümumi toxumların sayının neçə hissəsi cücərməyib? Sualını versəydim sizə. Nə deyərdi? Su kimi əzbər bir süsə. Deyərdi ki, 150-dən 25-i cücərməyib. Rasim deyirəm, hə, onda 150-dən 25-i. Yəni 150-də 25 hissəsi cücərməyib. Deyirəm, hə, sağ ol. Sən bunu hissə olaraq yazdın. Demə 150-də 25 hissəsi cücərməyib. Düzdür. İndi sənə faizlə soruşur. Toxumun neçə faizi cücərmədi? Bunu hissə olaraq yazmağı bacarırsansa, versən bir dənə bunu 100-ə vursan faiz olaraq da tapacaqsan. Niyə? Çünki sən bunu hissə olaraq yazanda ədəd kimi yazdın. Ədədi faiz çevirəndə biz nə edirdik? İlk dərslərdə öyrənmişik. Yəni faizin ilk dərslərində bunu öyrənmişdik. Ədədi faizə çevirəndə ədədi 100-ə vururduq. Yadınızda da ədədi faizə çevirəndə ədədi 100-ə vururduq. Faizə ədədi çevirəndə həmin ədədi 100-ə bölürdük. Bəsən bu qədər sadə. Deməli, tezdən oxuyuram məsələn. 150 toxumdan 25-i cücərmədi və toxumun neçə faizi cücərmədi sualını verirsə bizə, mən hələn faizdən qorxmuram. Deyirəm, bir dəqiqə sən deyən qırağda. 150 toxumdan 25-i cücərməyibsə, bu hansı hissə deməkdir? 150-dən 25-i, yəni 150-də 25 hissəsi deməkdir. Bəsən, bu hissən faiz elməyi də bilirsən, vurursan 100-ə. Bax, məntiqi bunun budur, qayda olaraq da sonra aşağıda yazıblar. Amma siz tam məntiqini tutsanız, əzbərləməyə ehtiyac qalmır. Ömürlük yadınızda qalır. Bundan sonrası da asandır. 150-dən 25-i, 25-i çarparsan, 25 bölü 25, 1, 150-yi 25-i bölsəm 6. Bu 100-ün altında 1 yaza bilərsən məxrəcinə. 6 vuru 1, 6. 1 vuru 100, 100. 100-ü də 6-ya böləndə cavab olacaq 16,3-2%. Bu hissələrə çox vaxt edirəm. Yəni cavab oldu 16,3-2%. Bax, burada həlli də yazıblar. Şərtə görə cücərməyən toxumların sayı, bütün toxumların sayının neçə faizi olduğunu müəyyən etmək lazımdır. Yəni, birbaşa həlli yazıblar. Mən burada ətraflı danışdım ki, yənisi haradan gəldisə, siz həllə baxan düzə 125 vuru 100% yazıb. Niyə yazıb? Nə üçün yazıb? Düzdür? Siz məntiqini artıq tutdunuz ki, əslində mən bu mövzunu bilirmişəm. Əslində bilirdiniz. Siz çünki hissəni necə göstərmək lazımdır, bunu öyrənmişsiniz, bilirdiniz. Düzdür, 125 olduğunu. Və üstəlik, ədədi faizi çevirməyi də bilirdiniz. Sadəcə bu iki mövzunu birləşdirib, bir mövzu əmələ gətiriblər, bir məsələ həlli əmələ gətiriblər. Yaxşı, ikisini də biz ona görə öyrənmişik. Riyaziyyat ardıcılıqla öyrənməlidir. Çünki hər öyrəndiklərimiz gələcəkdə birləşdirilir, bir-birinə tətbiq olunur, yeni bir məsələ növü, yeni bir mövzu növü yaranır. Artıq mövzunu mənə gəlsiniz, başa düşdünüz. Gəlin, ona yazdığı tərifi də oxuyaq, onu təhlil edək, orada vacib məqamlar var. Deyir, bir ədədin digərinin neçə faiz olduğunu tapmaq üçün, başa düşmək istəyirsə, məsəl üçün, hələ bax, bu 25, 150-nin neçə faizidir? Bax, bunu demək istəyir. Neçə faizidir? 25 üzərində neçə faizdir? Yəni, bir ədəd digər neçə faiz olduğunu tapmaq üçün birinci ədədi, yəni 25-i, ikinciyə bölüb, yəni bölülər 150-yə, bax, kəsir xəttindən böl 150, alınan nəticəni 100-ə vurmaq lazımdır. Siz də artıq bunu bildirsiniz, də niyə olub? Bax, bu tərifi əzbərləməyə ehtiyac yoxdur artıq. Siz artıq başa düşürsünüz. Çünki 25 üzərində neçə faizdir tapanda, hələm tərif qalsın bir qalb, biz nə demişdik? 25 üzərinin hansı hissəsidir? Birinci onu taparan. 25 üzərinin hansı hissəsidir? 25-i 150-yə böləm. Yəni 150-də 25. Biz deyirik, ya 150-də 25 deməkdir də bu. 150-də 25 nə deməkdir? 25-i 150-yə bölürlər. Sonra da vururlar 100%-ə. Bu 100%-ə niyə vururlar? Çünki biz bunu hissə olaraq göstərdik. Faiz olaraq göstərmək üçün, ədədi faiz vermək üçün 100-ə vururlar. Bax, artıq tam mənasını bildiniz. Və sən 25 üzərində neçə faiz deyəndə birinci ədədə, ikinci ədədə, yəni ki 25-in üzərində yenə başqa ədəd ola bilər də. A, B-nin neçə faizdir soruşanda, B-nin neçə faizdir soruşanda A-nı B-yə, yəni birincini ikinciyə bölüb 100-ə vurursunuz. Bunu yadda saxlayırsınız ömürlük, amma bir şey deyim.
Məsələ belə baxanda əkilən yüzərli toxumun 25-i düzəlmə, toxumun neçə faizi düzəlmədirsiniz? Əgər boş-boşuna əzbərləmişsiniz, çünki birinci ədə, ikinci ədə bölmək lazımdır. Siz götürüb 150-ni 25-ə böl. Çünki birinci 150-ni görürsünüz, ikinci 25-i. 150-ni 25-ə bölüb 100-ə vuracaqsınız, səhv edəcəksiniz. Bunu başa düşün ki, siz məsələni oxuyandan sonra beyninizdə o sualı yaradın ki, o sizdən neçə-neçənin neçə faizini soruşur. Onda birinci ədəd olsun. Bax 150 25-ə bölmüsüz. Birinci ədəd bu deyil. Mən məsələni oxuyandan sonra baxıram ki, toxumun neçə faizi düzəlmədi. Yəni ki 25 dənəsi düzəlmədi. Bunu başa düşdüm və məndən 25 150-nin neçə faizini soruşur. 150 25-in yox. Bu 25 dənə düzəlməyən toxum ümumi 150 toxumun neçə faizidir? Onu soruşur. Ona görə də birinci ədədim bu sayılır. Sualı beyninizdə canlandırın. Ondan sonra birinci ədədi, ikinci ədədi bölüb 100-ə vurun. Yaxşı? Amma belə əgər siz məntiqi tutmasanız, boş, düsturu əzbər, tərifi əzbərləsəz, boş-boşun əzbər getsəz, səhv edəcəksiniz. Qayda asandır, amma qaydanı daha asan eləyən, səhvsiz eləyən nədir? Cümlələri, məsələləri düzgün oxumaq. Ha, nəyi soruşur bizdən? İndi bu dediyimi tapşırıqlar üzərində tətbiq etsəz, daha çox öyrənəcəksiniz ki, hə, nə vaxt, nəyi necə eləmək lazımdır. Həmin məsələni tənasüblə də həll ediblər burada. Burada çox uzatmıram. Yazıblar ki, ümumi 150 dənə toxum var. Deməli, bütün toxumların sayı 150-dirsə, biz bunu 100% kimi qəbul edirik. Qabağını 100% yazıblar. 25 toxum onda neçə faiz olur? Yəni 150 neçə faiz olur? Və buradan da həll eləyəndə eyni cavaba gəlib çıxmış olur. Tənasüb həll etməyi də biz üstə çarpaz formada 150-ni x-ə vururuq, 100-ü 25-ə vururuq, 150-ni x-ə vururuq, 150x, 25-ü 100-ə vururuq, 2500, sonra x tapmaq üçün 2500-ü 150-yə bölüblər. Yəni, faiz məsələlərini siz tənasüblə də həll edə bilərsiniz. Ki, bütün mövzuları öyrənəndən sonra mən sizə məsələlər bilirəm ki, gələcəkdə çoxsun tənasüblə həll edin. Çünki mən elə demək olar ki, məsələlərin çoxsun tənasüblə həll edin. Amma hamısını bilmək lazımdır. Tənasüblə əlavə yolları da bilmək lazımdır. Ona görə tənasübün üstünə hələ indi çıxmır. Çox düşmürəm. Gələcəkdə o tənasüb hissəsinin üzərinə düşərək. Onsuz da sualları da tənasübə aid çox sual verilməyib. Bir dənə bunu silim. Keçək artıq tapşırıqlara. Qorxmayın. Öyrəndiyimizi burada tətbiq edirik. Bir dənə şey öyrənmişik ki, onu da əslində bilirdik. Burada tətbiq edəndə sonra daha aydın olacaq. Bax, birinci tapşırıq. A bəndi. Deyir ki, 4 ədədi 8-in axırı yazıb neçə faizidir? 4 8-in neçə faizidir? Heç gəlini qoyuram tərifi bir qırağa. 4 8-in hansı hissəsidir? 4 8-in 8-dərdən 4-ü deməkdir də 4. Yəni ki, 8-də 4 hissəsi deməkdir. Və salam. 8-də 4. Sonra bunu faizi sevmək üçün vururam 100-ə. Və salam. 100 faizə. Və ya dediyimiz qayda ilə 4-ü 8-ə bölüb 100-ə vururuq. Birinci ədə, ikinci ədə bölüb 100-ə vururuq. 4 böl 8 vur 100. Və salam. 4 ilə 8 ixtisar gedir. 4 böl 4 1, 8 böl 4 2, 100 ilə 2 ixtisar gedir. 2-nin 2-yə bölündə burada 1 qalır, 100-ün 2-yə bölündə 50 qalır. Cavab olur 50 faizi. Onsuz açıq-aşkar da baxanda gördük ki, 4 8-in yarısı deməkdir. Yarısı da 50 faiz deməkdir. Bunu artıq bilirsiniz. Keçdik B bəndinə. 16 25-in neçə faizidir? 16 25-in yenə deyirəm. Bax, birinci bu yolla deyirəm ki, siz tam məntiqli çalışın. 16 25-in hansı hissəsidir? 25 dənədən 16-sı deməkdir. Yəni 25-də 16 deməkdir. 25-də 16. İndi bu ədədi faiz kimi göstərmək istəyirəm. Nə etməliyəm? Ədədi faiz vermək üçün 100-ə vururuq. Və salam. Və keçdik təriflə. Eyni yoldu. Birinci ədədi, ikinci ədədi bölüb 100-ə vururuq. Yəni 16 böl kəsr xəttindən bu bölmə deməkdir. Böl 25 vur 100. Və salam. 100-ə 25-i 25-ə ixtisar aparsam 25 bölü 25 1, 125-ə bölündə 4, 16-nı da 4-ə vuranda cavab olur 64 faiz. Deməli 16 25-in 64 faizi imiş. Keçdik C bəndinə. A, bu C idi, mən bura yazdım. Bu C idi, C bəndi idi. Aşağı düşdüm. B buradaymış. B budur. Bunu B eləyim, C-ni yazmışıq artıq. B bəndədir ki, 2 ədədi 10-un hansı faizidir, neçə faizidir? 2 10-un neçə faizidir? Yəni də birinci ədədi, ikinci ədədə bölüb 100-ə vurursun. Yəni 2 böl 10 vur 100. Və salam. 2 ilə 10 ixtisar gedir. Burada qalır 1. 2-nin 2-yə bölündə. Burada qalır 5. 100 ilə 5 də 5-ə ixtisar gedir. 5 böl 5, 1. 100-ü 5-ə bölündə 20. 1-i də 20-yə vuranda 20 faizi. Doğrudan da 2 onun 20 faizidir. Gəlib onun 20 faizini tapsanız görəcəksiniz ki, 2-ni verir. Deməli, A-nı yazdıq, B-ni yazdıq, C-ni bayaq yazmışdım. Bax, burada. Keçdik onda C-yə. C bəndi. 20 ədədi 150 neçə faizidir? Yenə də 20-ni 150-yə bölüb, birinci ədədi ikinciyə bölüb, neynisiniz? 100-ə vurursunuz, 100 faizə. Və salam. Burada 20 ilə 150 10-a ixtisar gedir. Burada qalır 2-yi, 20-ni 10-a böləndə, 150-ni 10-a böləndə 15, düzdür mü? 15 ilə 100-də 5-ə ixtisar gedir, 100-ü 5-ə böləndə 20, 15-i 5-ə böləndə 3, düzdür? Və bu 100-ün məxrəcində əslində 1 var da, bilirsiniz. 3-ü 1-ə vuranda burada 3 qalır, 2-ni 20-ə vuranda burada 40 olur. Yəni 3-də 40
faizi. İstəsəz bunu da çevirə bilərsiniz nəyə? Bu düzgün olmayan kəsirdə qarışıq ədədə çevirə bilərsiniz. 43-ə böləndə cavab olur 13, məxrəcdə 3 qalır. Qalıq nə qalır 43-ə böləndə? 1. 1-i də bura yazılıb. Burada yazılsın faizi. Və salam. Bu da oldu C bəndi. Və baxım 150-nin 3-də 40 faizi. Və salam. Bir dən bunu silək. Yer çox tutdu. Keçək. D-dən Y bəndi qalıb birinci tapşırıqda. Onları da həll eləyək. Bir dən səbirli olun. Bunu da silim təmiz. Çox yer tutmasın. Delet getdi bu. Qələmi götürdüm tezdən. Keçdik. Ardaydıq. D bəndində. 45 ədədi 300'ün neçə faizidir? Yenə də deyəcəm. Birinci ədədi 45'i bölürəm ikinci ədədə, yəni 300'ə vururam 100 faizə. Yenə deyirəm. Bu rahat görə sütunun məxrəcində 1 yaza bilərsiniz. Tam adı məxrəcində de 1 var. Bu bizim təriflə öyrəndiyimiz qayda. Onunla əlavə 45 300'ün hansı hissəsidir? 300'də 45. 345 hissəni də faiz vermişsin, deyilmi? 100'ə vurmalıyam. Hər dəfə təkrarlayam ki, məntiq ömürlük yadınızda qalsın. Birinci, ikinci söhbət yadınızdan çıxır da məntiqlə rahat şəkildə bu vəziyyətdən çıxış əldə eləyə bilərsiniz. Çünki əzbərlə riyaziyyatı çox apara bilməzsiniz. Neyse, baxıram 300'dən 100'ü 100'ə ixtisar aparam. 100 bölü 101, 300'ü 100'ə böləndə sıfırlar gelir. Burada 3 qalır. 45'i də 3'ə böləndə cavab 15 gelir. 15 faiz. Doğrudan da 45 300'ün 15 faizi gibi bir kenarda 300'ün 15 faizini tapsanız yani 300'ü %15'e vursanız 15 faiz tapmalı bir sürü de 45 alındığını göreceğiz. Keçdik Y bəndinə, sonuncu bəndi birinci tapşırığın. 64 ədədi 400'ün neçə faizdir? Ne diyeceğim? Birinci ədədi 64'ü böleceğim. İkinci ədədə 400'ə vuracağım 100 faizə. Yenə də 400-dən 100-100'ə ixtisar gedir. Burada 1 qalır. 400-100'ə böləndə sıfırlar gedir. Burada 4 qalır. 64-ü də 4-ə böləndə bölmə deməkdir də bu. Neçə edir cavab? 16 faiz. Doğrudan 400-ün 16 faizi 64 edir. Birinci tapşırıqda işimiz bitdi. Lövhəni təmizləyim. Keçək ikinci tapşırığa. Bunu biraz çəkim aşağı. İkinci tapşırıqda deyir ki, 40 ədədi 100'ün, A bəndi deyir 100'ün. Bu bir sıra fikir vermeyin hələm, çaşırsa. Bana deyir ki, 40 ədədi 100'ün, bir de buna bakın, neçə faizdir? Başa düşürüz, A bəndi. 40 100'ün neçə faizdir? 40'ı 100'ə bölüb 100'ə vuracaq. Yəni ki, birinci ədədi, ikinci ədədə bölüb, sonra 100 faizə vuracaq. Məntiqlə də 40 100'ün hansı hissəsidir? Yüzdə 40, vay yüzdə 40 hissəsidir. Faiz çevirmək üçün də 100'ə vurmalıyıq. Düzdür? Birinci ədədi, ikinci ədədə böldüm. 40 bölü 100 vur 100. Burada yüzlər ixtisar gedir, heç nə qalmır. Boş 40 qalır, cavab olur 40 faiz. Bu oldu A bəndinin cavabı. Keçdik B bəndinə. B bəndədir ki, 40 ədədi 80'in neçə faizidir? Bax, 40 ədədi 80'in, sonra kesin axırı neçə faizidir? 40 80 neçə faizidir? Birinci ədədi 40'ı bölürəm, ikinci ədədi 80'ə vururam, sonra 100 faizə. Və sam, yenə də 40 ilə 80, 40 ixtisar gedir. Burada 1, burada 2 qalır. 100 ilə 2, 2 ixtisar gedir. Burada 1, burada 50 qalır. Cavab nəsə oldu? 50 faiz. Bunu əslində şifayədə gördük ki, 40-80'nin yarısıdır. Yarısı da 50 faiz deməkdir. Keçdik C bəndinə. 40 ədədi 160'ın neçə faizdir? Nə edəcəm? Birinci ədədi 40'ı bölcəyəm 160'a, vuracağım 100 faizə. Burada 40 ilə 160 40'a ixtisar gedir. 40 böl 41, 160 böl 44. Düzdür mü? 100 ilə də 4 4'ə ixtisar gedir. 4 böl 4, 1. 100'ü 4'ə böləndə 25. Cavab nəsə oldu? 25 faiz. Deməli, 40 ədədi 160'ın 25 faizi imiş. Keçdik C bəndə sonuncu bənddir. 40 ədədi 10'un neçə faizdir? 40 ədədi 10'un. Yenə də birinci ədədi 40'ı bölsən 2'yə 10'a. Sonra etsən, vurursan 100 faizə. Buradan da 40 ilə 10 ixtisar gedir. Burada 4 qalır. Burada 1 qalır. Ona böldüm hər ikisini. 4'ü 100'ə vuranda 400 faiz. Doğrudan da 40 10'un 4 faiz, 400 faiz. Çünki 10'un 400 faizini tapsanız cavab 40 alınacaq. İkinci tapşırıqdan işimiz bitdi. Lövhəni təmizləyim. Keçək üçüncü tapşırığa. Bir dəqiqə səbirli olun. Bunlar təmiz hamısını bir dəfəlik silim. Hamısını seçim. Delete getdi. Qələmi götürürəm. Keçirik üçüncü tapşırığa. Üçüncü tapşırıq. Atıcılıq yarışlarında qaliblərdən birinin atdığı 45 güllədən 36-sı, digərinin atdığı 50 güllədən 38-i hədəfə dəymişdir.
Hansı atıcının atıcılık kabiliyeti daha yüksektir? Bayağı kimse hazıra nazır suallar vermir de. Bayağı neydi? 40-50'nin neçə faizdir? 40-50'ye böyle 100'e vurduk. Düzdür. İndi meselelerde siz özünüz təyin edin. Bayağı esas mesele budur. Qaydanı öyrəndiniz. Hasan suallar verdi, həll edirsiniz. Məsələlər də çətin deyil. Məsələnin çətin səsi odur ki, sən məsələni doğrudan oxumalısın. Əzbərçi kimi yox. Oxuyub təyin edilməsin ki, məndən neyi soruşur? Onu uyğun sən başa düşəcəksən. Deyir ki, atıcı yarışında qaliblərdən birinin atdığı 45 güllərin 36-sı hədəfə deyib, digərinin 50 güllə atıb 38-i hədəfə deyib. Hansının atıcı qabiliyyəti daha yüksəkdir? Yəni mən burada tapmalıyam ki, bu birinci yoxdur 45 güllərin 36-sını hədəfə vurub. Bu əslində ümumi atdığı güllələrdən neçə faizini hədəfə vurub və digər atdığı filan qədər güllədən neçə faizini hədəfə vurub. Faiz olaraq baxacağım, hansının faizi yüksəkdirsə, deməli onun atıcılıq qabiliyyəti daha yüksəkdir. Yaxşı? İndi mən bu məsələdə bunu başa düşdüm. Mən nə dedim bayaq? Dedim ki, atdığı 45 güllərdən neçəsini hədəfə vurub? 36-sını. Düzdür? Amma bu 36 dənə hədəfə dəydiyi güllə ümumi atdığı güllələrin neçə faizini təşkil edir? Benim de bu sualı verəm. Yəni ki, 36 hansı ki hədəfə dəyən güllələrin sayıdır. Ümumi güllələrin sayılır 45-in neçə faizidir? Bax bu sualı özüm beynində yaradıram. 36 45-in neçə faizidir sualı beynində yanırsa 36 45-in. Onda birinci əddim 36 olur. İkinci əddim 45. 36-nı 45-ə bölürəm. 45 yazın bura. Vururam 100-ə. Və sizin sualımın cavabı hazırdır hələlik birinci hissəsinin. Yaxşı? Birinci əddi, ikinci. Və ya məntiqlə belə düşünürəm. Deyirəm 36 45 dənə güllə atıb 36-nı hədəfə vurubsa, deməli hansı hissəsini hədəfə vurub? 45 dənədən 36-nı, yəni 45-də 36 hissəsini hissə olaraq yazdım. Sonra bunu faiz çevirmək üçün 100-ə vururam. Yəni bu qədər sadə. İndi bunu ixtisar aparaq. 2-si də 9-a bölün. 36-nı 9-a bölsəm olur 4. 45-i 9-a bölsəm olur 5. 100 ilə 5, 5-ə ixtisar getsə 5 böl 5, 1. 100-ü 5-ə böləndə 20. 4-ü 20-ə vuranda olur 80%. Deməli, birinci atıcımız ümumi atdığı güllələrin, güllə atırdılar da, 80%-ni hədəfə vurub. Keçdim ikinciyə. Digər isə 50 güllədən 38-ni hədəf vurmuşdur. Həmin bu 38 dənə 50-nin neçə faizidir? Yəni ki, hədəfə deyən 38 güllə, ümumi güllələrin neçə faizidir? Mutlaqın. 38 50 neçə faizidir deyiriksə, nə edirik? Birinci bu olur. 38 50-nin, 38-i birinci deyirəm. 38 50 neçə faizidir? Birincini ikinciyə bölüb 100-ə vurursunuz. Və ya, belə düşünün, 50 güllədən 38 hədəfə deyibsə, deməli, hansı isə hədəfə deyib? 50 dənədən 38-i. Ən rahatı budur, mən bu cür düşünürəm həmişə. 50 dənədən 38-i. Sonra, bunu da faizi çevirmək üçün vururam 100-ə. 50 ilə 100, 50-yə ixtisar gedir. Burada 1, burada 2 qalır. Hər ikisini 50-yə böldüm. 38-də 2-yə vurunca cavab olur 76%. İndi digərində atdığı güllələrin 76% hədəfə deyib. Hansı daha? Hansının atıcı qabiliyyəti daha yüksəkdir? Əlbəttə birincinin. Birinci 80%-nə hədəfə vurub, ikinci 76%-nə hədəfə vurub. Bəsən. Cavab olur ki, birinci atıcının atıcılıq qabiliyyəti daha yüksəkdir. Niyəsini də burada göstərsin. Çünki birinci 80%-ni vurur, digəri 76%-ni. Baxın, burada saçmayın. Baxıb deyəsiniz ki, ikinci 38-dən vurub, 36-dən vurub, ikinci güclüdür də. Ola bilər ki, ikinci 38-dən vurub, güclü deyil amma. Çünki birinci 50 dənə atıb 38-ini vurub da, amma ikinci 45 dənə atıb, daha az atıb 36-sını vurub. Yəni, bu daha dəqiq atıcıdır, daha dəqiqdir. Elə bil ki, məsələn, bax, sənə mənik, tam başa düşəsən deyə bunu deyirəm. Mən 3 dənə vurmuşam, amma 50 dənə güllə atmışam, 3 dənə hədəfə vurmuşam, amma sən 2 dənə vurmuşsan. Cəmi 2 dənə atmışsan, 2 dənə hədəfə vurmuşsan, hansımız gücdür? Nə olsun mən 3 dənə vurmuşam, mən 50 dənə güllənin boş-boşuna atmışam, 3-ü deyil, sən amma 2 dənə atmışsan, 2-si də deyil. Sən məndən daha güclüsən, az da vursan, sən məndən daha güclüsən. Çünki mən 50 dənədən 3-ünü vurmuşam, sən 2 dənədən 2-sini də vurmuşsan hədəfə, sən daha güclüsən, heç birini boş yerə atmamışsan. Başa düşdün, bu məsələnin məntiqi buydu. 3-cü məsələ həllini yazdıq, danışdıq ətraflı şəkildə. Keçək 4-cü məsələyə, lövhəni silim, bunu təmiz sildim, qələmi tezdən götürdüm. Keçdik 4-cü məsələyə. Meşədəki küknar ağacları palıd ağaclarının 40%-ni təşkil edir. Palıd ağacları küknar ağaclarının neçə faizini təşkil edir? Məsələn, oxuduq, fikir verin. Nə küknar ağaclarının sayını verib bizə, nə palıd ağaclarının sayını verib bizə. Bir dənə faiz söhbəti deyib. Onda küknar ağaclarının sayı, palıd ağaclarının sayı yoxdursa, siz xəyali ədəddən istifadə edə bilərsiniz. Yəni, ürəyin istəyən bir sayı deyə bilərsən. Deyə bilərsən ki, məsəl üçün küknar ağaclarının sayı filan qədərdir, bu bizim sayı filan qədərdir, bunu deyə bilərsən.
Bunun üçün də ən yaxşı ədəd 150-dir. Yəni faiz məsələlərində əgər özündən ədəd qoymaq istəsə 100-ü qoy. Çünki 100-ün 10% neçədir? 10. 100-ün 10% tapanda 10 olur. 100-ün 40% 40 rahat ədəddir ona görə. Ona görə də bax deyək ki, küknar ağacları palıd ağaclarının 40%-ni təşkil edir. Palıd ağaclarının mən palıd ağaclarının sayını bilirəm bəyəm yox. Mən palıd ağaclarına 100 desəm, desəm 100 dənə palıd ağacı var. Onda küknar ağaclarının sayı neçə olacaq? 100-ün 40% neçə eləyir? 40. Çünki deyib ki, küknar ağacları palıdların 40%-ni təşkil edir. Yəni ki, palıd 100 dənədirsə, 100-ün 40%-ni təşkil edir. 100-ün 40%-i 40 deməkdir. Demək küknar sayı 40 olur. İndi sual odur ki, palıd ağacları küknar ağaclarının neçə faizini təşkil edir? Palıd küknarın neçə faizidir? Palıd küknarın neçə faizidir? Yəni 140-ın neçə faizidir? 140-ın neçə faizi deyəndə biz nə edirdik? Birinci ədədi ikinci ədədə bölüb 100-ü 40-a bölüb 140-ın neçə faizi soruşur da 100-ə vururduq. Bu qədər sadə. 100-ü 40-a bölüb, birincini ikinciyə bölüb 100-ə vururduq. Və ya belə düşünə bilərsiniz, məntiqlə gəldik ikinci yolda deyirəm. Palıd ağacları küknarın neçə faizidir? Yəni 140-ın neçə faizidir soruşursa, 140-ın neçə faizi soruşursa, 40-ın soruşur da, yəni ki 40-da 100 hissəsidir. 40 dənədən 100-ü deməkdir. 140-ın neçə hansı hissəsidir? 40-dan 100 deməkdir. 40-da 100 yazdım. Bunu faiz vermək üçün 100-ə vururuz. Və sonra indi burada sualı həll edək. 40-ı 20-yə böləndə 2, 100-ü 20-yə böləndə burada 5 qalır. 2 ilə 100-ü 2-yə ixtisar gedir. Burada 1, burada 50 qalır. 50-ni də 5-ə böləndə cavab olur 250%. Bu da oldu 4-cü məsələmizin həlli. Yəni palıd ağacları, küknar ağaclarının 250%-ni təşkil edir. Siləy bunda. Hop, çox sildim. Bir dəqiqə. Çox sildim, geri qayıtdı bayaq sildiklərimiz. Bunu da silirəm tezdən. Qələmi götürdüm. Neçə idi? 4 idi. Yox, hələ 4 idi. Altına xətt çəkin, bilin, bunu həll elədik. Keçək 5-ci məsələyə. Soyuducunun qiyməti 1050 manat, qaz sobasının qiyməti isə 850 manatdır. Və deyir ki, qaz sobasının qiyməti, soyuducunun qiyməti neçə faizdir? Qaz sobasının qiyməti neçə idi ki? Qaz sobasının qiyməti 850, düzdür. Soyuducunun qiyməti neçədir? 1050. Bax, bizdən bunu soruşur ki, qaz sobasının qiyməti, yəni ki, bu 850 soyuducunun qiymətinin, yəni soyuducunun qiyməti 1050, 1050-nin neçə faizdir? Yəni 850 1050-nin, belə yazmış görəsiniz, neçə faizdir soruşur bizə. 850 1050-nin neçə faizi deyəndə birincini ikinciyə bölüb 100-ə vurursunuz və sağ. Və ya 850 1050-nin hansı hissəsidir? 1050-də 850 hissəsidir. Yəni 1050-dən 850-si deməkdir. 1050-də 850 hissəsidir və bunu faiz verməsin 100-ə vurursunuz. Və ya yenə deyirəm, birinci ədədi ikinciyə bölüb, birinci bölü ikinci kəsir xəttindən sonra vuruyuz. Hər iki yolu hər dəfə deyirəm ki, tam beyninizə otursun. Neysə, bunları 50-yə ixtisar aparaq, 100-ü 50-yə böləndə 2 qalır. 1050-ni 50-yə böləndə cavab olur 21. 21. 21 ilə 850, 850 21-ə bölünür görəsən. 21-ə bilmirəm bölünür ya, yox. 7-yə amma bölünürlər, deyəsən. Dən baxım, 8-də 7, yox, bölünmürlər axı, bölünmür. 850-yə ixtisar var, 850. 85-i 5-ə böləndə neçə eləyir? Bir dənə fikirləşək. 17. Yox, heç nə ixtisar getmirlər bunlar. Hələ belə də qalacaq cavab. Deməli, burada 21, burada 2, burada 850. Bu məxrəcəsində 1-də. 21 vur 1, 21. 850-də 2-yə böləndə cavab olur 1700. Yəni cavab oldu 21-də 1700% və bunu ola bilər ki, qarşıq ədədə çevirsinlər. Qarşıq ədədə çevirmək üçün biz nə edirik? 170-in içində 21, 8 dənə, 80 dənə. 80-də 21-ə vuranda olur 1680. 21 necə var qalır? Qalıq nədir? 1721-ə böləndə 80 vur 21, 1680. Qalıq 20 qalır hələ. Qalıq da 20, bura yazıram. Bunu bu formada yazmış ola bilərlər. Və salam. 5-ci ilə də işimiz bitdi. Silirəm lövhəni. Keçək 6-cı tapşırığa. 6-cı tapşırıq. Yəni bunu silir. Lövhəni sildik. Qələmi götürürəm. 6-cı tapşırıq. 6-cı sinifdə oxuyan 25 şagirddən 10 nəfəri qiymətləndirmədə 4-cü səviyyəyə layiq görülmüşdür. 25 nəfərdən 10 nəfəri.
Sinfin neçə faizi 4-cü səviyyəyə layiq görmüşdür? Və sistem 4-cü səviyyəyə neçə nəfər layiq gördüm? 10 nəfər. Amma faiz olaraq soruşur. Deyir neçə faizi? Onda bu 10 nəfər 25 nəfər bütün sinfin neçə faizi onu tapmalı. Yəni ki 10 25-in neçə faizi tapmalı? Yəni bunun üçün nə edirəm? Birinci ədədi ikinciyə bölüb. Bax 10 25-in deyirəm, ona görə 11-ci olaraq belə baxmayın. Bu birincidir. Yox. 10 25-in neçə faizi soruşursa, o zaman birincini ikinciyə bölsün. Məsələdən hansısa gördüyümüz ədədləri yox. Bax qaydamız o idi ki bir ədəd digərinin neçə faizi olduğunu tapmaq üçün. Yəni sən sualı o formada qurmalısan ki, filan şey filanın neçə faizini soruşulursa, onda birincini ikinciyə bölsən. Yoxsa məsələn üçün də hər hansı birinci ədədi ikinci ədədi yox. Amma mən görürəm ki, özüm məntiqlə, mən 10 nəfər 25-in neçə faizini onu axtarıram. Yəni 10 25-in neçə faizi, birinci ədədim 10-dur. 10-u 25-ə ikinci ədədə bölüb 100-ə vururuq. Və ya, yenə dediyim ki, 25 şagirdən 10 nəfəri axtarmıram. Mən 10 25-in hansı hissəsidir? Birinci onu tapmalıyam. 10 25-in 25-də 10 hissəsidir yazdım. Sonra onu 100% vurur. İkisi də eyni şeyə gəlib çıxır. Çünki ədədi faizi sevmək üçün 100-ə vururlar. Bu da o idi. 50 dəfə demişəm, 51-ci dəfə də deyirəm. Deyirəm ki, tam beyninizə otursun. Deməli, 25-in 10-u 5-ə ixtisar aparsam, 10 böl 5, 2, 25-i 5-ə böləndə 5, 100-lə 5 ilə 5-ə ixtisar etsə, burada 1, 100-ü 5-ə böləndə burada 20, 2-ni də 20-ə böləndə cavab olur 40%. Deməli, sinifin 40% 4-cü səviyyəyə uyğun olmuşdur. Doğrudur da 25-in 40%-ni gəlib bir kənara tapsız görürsünüz ki, 10 nəfər olur. 6-cı məsələ də işimiz qutardı. Bunu siləyə lövhəni keçək 7-ci tapşırığa. Əkilən 240 ştildən 228-i böyüdü. Ştilin neçə faizi böyüdü? 228-i böyüdü, bunu bilirəm. 240 dərdən 228-i böyüdü. İndi bu 200 neçə faizi deyirəm, amma mənə say olaraq say onsuz özü verib. Demək ştilin neçə faizi deyirsə, mən onu bilməliyəm ki, bu 228 ümumi ştilin 240-ın neçə faizidir. Yəni 228 240-ın neçə faizidir deyirəmsə, onda birinci ədədim 228 olur. 228-i bölürəm ikinci ədədim, yəni 240-ın neçə faizidir. 240-a vururuq 100%-ə. Bu qədər sadə. Və ya məntiq nəfikləşir ki, 228, 240-ın 240-da 228 hissəsidir. Bu hissəni də faizi sevmək üçün 100-ə vurmalıyıq. Bu cürü düşünə bilərsiniz. Bu zamanda burada gəlin hələ ki, 10-a ixtisar aparaq. Bir dənə 0 buradan gedir, bir dənə 0 buradan. Sonra 2-yə ixtisar aparaq. 24-ü 2-yə böləndə 12 olur. 10-u 2-yə böləndə burada 5 qalır. 8, 10, 12. Bunlar 12-yə bölünürmü? Gəlin, 22-ci də 12 bir dənə, 100, bəli, bölünür. Hər ikisini 12-yə ixtisar aparaq. 12-ni 12-yə böləndə 1, 228-i 12-yə böləndə cavab olur 19. Baxın, bir dənə vurum. 12-ni 19-a böləndə görəm, doğrudan 228 eləyir. 190 olur. Düzdür. Və sizləm, aşağıda 1 qalır, yuxarıda 19 ilə 5. 19-u 5-ə vururuq, cavab olur 95%. Yəni ki, ştilin 95%-i böyüyüb, 240 dərdən 228-i böyüyübsə, bu 95% deməkdir. Yəni 95%-i böyüyüb. 7-ci tapşırığında işimiz bitdi. Siləy löfəni keçək. Neçə idi bu? 8-ci tapşırığa. Verilmiş uyğunluqlara əsasən məsələ tərtib edin. A bəndinə baxıram, deyə 155-100%-dir, 31x%-dir. Açıq-açıq görürəm ki, 31 155-in neçə faizdir onu axtarır. Çünki 31-in neçə faiz olduğunu bilmirik və 155-in 100% əsas ədəd olduğunu bilirik. Yəni 31 155-in neçə faizdir bu axtarılır. Buna uyğun məsələ qurmalıyam. Buna uyğun da necə məsələ qura bilərəm? Məsəl üçün deyirəm ki, imtahanda mən deyirəm də daha 3 saat yazmıram cümlələri. Siz istəsəniz yaza bilərsiniz. İmtahanda 155 şagird iştirak etmişdir. Yəni ümumi sayı 155-dir. 100% yazıblar. Bu 155 şagirddən 31 nəfəri maksimum nəticə göstərmişdir. Şagirdlərin neçə faizi maksimum nəticə göstərmişdir? Görürsünüz, 155 nəfərdən şagird var, bunu 100% qəbul edirik və 31 nəfərin neçə faizi olduğunu bilmirik. 31 nəfərin maksimum nəticə göstərir. Amma bu 31-i 155-in ümumi şagirdin neçə faizini onu bilmirik. Onu da ucaq artıq sus tapacaqsınız. Məsələ tərtib edin, həll edin deməyib bizə. Məsələni tərtib elədik. Həll eləmək olsa asandı. 31-i 155-ə vurub 100-ə vurub 100-ə böləcəksiniz və ya tərsinə dedim. Hətta 31-i 155-ə bölüb 100-ə vuracaqsınız və ya tənasübünə həll edəcəksiniz. 155 vur x bərabər 31 vur 100 kimi. Amma həlli bizdən istəmir, onsa vaxt aparmır. Məsələni qurduq. Keçdik B bəndinə. Buna baxaq. Yenə də burada əsas ədəd 33-dür. 33 100% kimi qəbul edirəm. Amma 660 33-ün neçə faizidir? Onu bilmirik. X yazıblar. Ona görə də 660-ın 33% neçə olmalıdır? Belə bir məsələ qurmalıyam. Gəlin belə bir məsələ quraq ki, Əli ayaqqabı mağazası işlədir, deyirəm cümləni. Əli ayaqqabı mağazası işlədir. O plana görə bu ay 33 ayaqqabı satmalı idi.
Ama bu ay yağışlı keçdiyi üçün o 660 ayakkabı sattı. 660 ayakkabı sattı. Onun ümumi sattığı ayakkabılar planının neçə faizini təşkil edir? Bu da oldu bizim məsələmiz. Yəni ümumi 660 ayakkabı sattı. Ama planı 33 idi. 660, 33'ün neçə faizidir? Onu soruşun məsələdə. Yağışı da araya saldım ki, yağış yağanda ay boyu yağış çox yağdığı üçün hamısı ayakkabı almağa qaçıb. Ona göre bu planda tutmuş 33 satıram ama daha çox satıb. Çünkü hamısı gelip ayakkabı almağa her gün yağış yağımda. Böyle bir hal. 8-ci tapşırdı məsələ qur demişdi. İkisini de şifahat edeyim. Siz yaza bilərsiniz. Videonu saxlayarak kulağı asıb. Ama özünüz qurun. Buna oxşar özünüz qurun. Eyni şeyi yazmayın. 9. Aşağıdakı kəmiyyətlərin nisbətini faizlə ifadə edin. Keçdik A bəndi. Kəmiyyətlərin nisbətini. Baxın. 100 kilogramın 6 kilogramın nisbəti. Birincini ikinciyə bölürsün. Yəni 3'ün 6'ya nisbətdə. Burada qeyri-adi bir şey yoxdur. 3'ü 6'ya böl, 100'ə vur. Faiz nisbət deyib çünki. Normal nisbət deyib 3'ü 6'ya böləcəkdim. Vəssalam, amma faiz nisbət deyib 3'ü 6'ya böləndən sonra bunu faiz sevmək üçün 100'ə vurmaq lazımdır. Ona görə 100'ə vurur. Deməli 3 böl 6 vur 100. Vəssalam. Necə olacaq cavab? Baxaq. 3'ün 6, 3'ə ixtisar gedir. Burada 1, burada 2 qalır. 1 ilə 2, 2, 2 ilə 100 də 2 ixtisar gedir. Burada 1. Burada 50 qalır, cavab oldu 50 faiz. Bu oldu A bəndin cavabı. Keçdik B bəndinə. Burada ikisi de kilogram olduğu için 356'ya böldüm. Ama B bəndi de 2 metrin 3 metri. Burada ikisi de metrdi. İkisi de en ölçü vahidi olanda problem deyil. 2 metrin 3 metri deyilsə 2'ni bölürəm 3'ə, sonra vururam 100'ə. 2'nin 3'ə nisbətinin faizle ifadə edir. 2'nin 3'ə nisbəti burada 2 bölü 100. Faizle nisbəti için 100'ə vurdum. Burada 100'ün məxrəci 1'dir. İxtisar zadı yoxdur. Məxrəci vururam. 3 vur 1, 100. Sürətli 2 vur 100, 200. Cavab oldu 3'de 200 faiz. Veya bunu qarşıq ədədə çevirib belə yaza bilərsiniz. 200 3'ə bölün cavab olur 66. Tam 3'de 2 faiz. Bu çevirmələri özünüz bilirsiniz. Daha burada vaxt çox itirmirəm. Keçdik C bəndinə. Hanı C bəndi? Budur. 40 qəpiyi 70 qəpiyə. Bak ikisi de qəpikdir. Rahat çəkildi. 40'ı 70'e bölərəm. 40 böl 70 vur 100. Burada da ona ixtisar gedirlər. Burada heç nə qalmır. Sıfırlar gedir. Yəni 7 ilə 4 qalır daha doğrusu. Bunun da məxrəci 1-dir. 7-ni 1-ə vururuq 7. 4-ü 100-ə vururuq 4. Yəni 7-də 400 faiz. Amma bunu istəsəz bu düzgün olmayan kəsir. Qarışıq ədəd kimi də yaza bilərsiniz. Nə edirik? 400-ü 7-yə bölürük. Cavab olur. Baxın 40-ın içində 7, 5 dənə. 50-nin içində 7, 7 dənə. 57 tam. Deməli 407-yə bölündə 57 eləyir. 57-ni də 7-yə vuranda mən neçə faiz alıram da? 399 eləyir. Qalıq 1 qalır. Həmin qalığı da bura yazıram. Vəssalam. 57 tam 7'de 1 faiz. Keçdik C bəndinə. Hər 80 santimetrin 72 santimetrə nisbəti. Yenə də birincinin ikinciyə nisbəti. 80-i 72-yə bölüb. Nə edirik? 100'ə vururuq. 100 faizə. Yenə də baxın. Hər ikisi 8'ə bölünür. 80'i 8'ə bölündə 10. 72'ni 8'ə bölündə cavab olur 9. Bu məxrəci 1 dəsində. Məxrəci vuram 9 vur 1 9 sürət vuram 10 vur 100 1000. Oldu cavab 9'da 1000 faiz. Bunu da qarşıq ədədə çevirmək üçün 1000-i 9'a bölək. 10 üçün də 9 1 dənə 10 üçün də 9 1 dənə 111 eləyir də. 9 vur 111 999 eləyir və qalıq nə qalır? 1 qalıq demiş sürətə yazırıq. Məxrəc necə var qalır. Burada faiz yazısı cavab oldu 111 tam 9'da 1 faiz. Bu nə idi? C idi də hə 80-72-yə nisbəti. Bunu silim, D ilə Y qalıb və əsas vacib məqamlar ilə D ilə Y-dədir. Orada sizə ətraflı bir məlumat verəcəm. Belə şeylərdə çox çaşır, çaşmasınız deyə ömürlük yadınızda saxlayasınız deyə. Təkcə bu məsələ tiplərinə aid yox, bu sual tiplərinə aid yox. Çox sual tiplərində bu tətbiq olunur. Bax, deyirəm, gəldik anı D-yə. Baxın, 12 mm-in 12 cm nisbəti. 12-ni 12-yə bölüb 100-ə vurmursunuz. Çünki bunu millimetrlə verib. Bunu santimetrlə verib. Ölçü vahidləri fərqlidir. Həmişə ölçü vahidləri arasında istəsən vurma aparır, istəsən bölmə, istəsən toplama, istəsən çıxma. Fərq yoxdur. Nəsə əməliyyat aparırsansa, riyazi əməliyyat, mütləq onların ikisini də eyni ölçü vahidinə götürməlisən. Sual verir ki, bəs bayaqdan nə üçün nəsə eləmir? Çünki bayaqdan eyni ölçü vahidlərini verirdi. Onsa 3 kilogram, 6 kilogram, 2 metr, 3 metr, eyni şeydirlər də 40 qəpik, 70 qəpik, eynidir. Bu 80 santimetr, bu da 72 santimetr. Amma burada biri millimetrdir, biri santimetrdir. Ona görə də 12 mm-in 12 cm nisbəti deyilsə, bunu belə yazın. 12 mm böl 12 cm. Belə yazmalıyıq da. Düzdür. Vur 100. Belə yazmalıyıq. Düzdür. Bunu millimetr, hər ikisini eyni ölçü vahidinə götürmək üçün millimetr yazın. Onsuz ən bazısı da bunu millimetr kimi saxlayın. Millimetr.
12 santimetrede milimetre çevirin. 12 santimetre milimetredir. 120 milimetre. Aha, ondan sonra artık işinizi görebilirsiniz. İkisini de milimetre götürdünüz de. Milimetre nasıl gelir işin dahası? Bunu hele böyle yazdım ki göresiz diye. İndi 12 ile 120. Her ikisini 4'e bölsem. 12'nin 4'e bölende 3. 120'yi 4'e bölende. Yani 12'ye bölümde yani 4. 12'nin 12'ye bölende 1. 120'nin 12'ye bölende 10. Düzdü. 100'den de 10 ikisi geldi. 10'a 10'a bölende 1. 100'e 10'a bölende 10. Cevap nasıl oldu? 10 faiz. Yani 12 milimetre, 12 santimetrenin 10 faizidir. Bunu da sildim. Lütfen bir de temiz temiz diyeyim. Geçek. Neydi o birisi? Y bendine. Kalemi götürürüm. Y bendine dedik 60 derecenin 42 derece. Ha, burada artık ikisini de derece verip bir tane bunu farklı verip. Bakın ha, bir tane bunu farklı vermişti. 60 derecenin 42 derece burada ama artık problem yoktu. İkisini de derece verip böyle 60'ı böl 42'ye vur 100'e. 60'ın 42'ye nispetini 100'e vurduk. Demek her ikisini 6'ya bölsem 60 bölü 6 10, 42 bölü 6 70 düzdü. Ve 7'den de 100 ixtisar getmir. Tabii ki ona göre öyle məxrəci məxrəci vurur. 7 vur 1 7, 10 vur 100 1000. Cevap oldu 7'de 1000. Bayağılarda 1000'i 7'ye bölmüş. Neyse eləmişdim 1000'i 7'ye bölümde. Bunu faiz de. Bunu karşı kayda sevmek istedim. 100'ün içinde 10'un içinde 7 bir tane. 30'un içinde 7 4 tane, 20 içinde 7, 2 tane. 142 tam, 7'den ne olacak? 7'ni 142'ye vuranda 994 eləyir. 1000'den 994 sanı kaldı 6 kalır. Bunu belə də yaza bilərsiniz. Bu cür də yaza bilərsiniz. Karşı hayat formasında da yaza bilərsiniz. Deməli 9-cu tapşırıqda işimiz bitdi. Heç bunu silmirəm. Keçək 10-cu tapşırıqı aşağıdan yazıq. 10-cu tapşırıq. Nisbəti 2,14'e bərabər 2 əlinin faiz nisbətini tapın. Hər hansı bir əlinin nisbətini tapmaq üçün biz nə edirdik? A'nı mesela sen nasıl bir ədədlə B'yə bölürdük düzdür. Sonra ne dedik? Bu onun hissi olarak gösterir nisbətini. Ama faizi sevmek için ne dedik? Bir tane 100'e vururduk da. 100 faizi. Düzdür. Bize hemen bu nisbətin cevabını artık veriblər de 2,14'e beraberdi. Yani burada qeyri-adi işlemek lazım değil. Yani bu iki ədəd nədir bilmirəm. Ama bu iki ədədin nisbəti 2,14'e beraber. Yani birincini ikinciye bölündü. 2,14 edir cevap. Yani bunu 100'e vurmak bizim için şey 2,14'ü vuracağız 100'e. Vəssalam. Yəni faiz nisbətini tapın deyir bizə. Onsuz normal nisbətini verib 2,14'dir. Faiz nisbətini tapmaq üçün nə edirdik? Normal nisbəti 100'e vururduq. Yəni 2,14'ü vur 100'e. Burada da nə olacaq? 100'ün 2 dənə sıfır var. Vergül burada 2 dənə sağa sürüşəcək. 1 dənə sağa sürüşəcək olur 24. Daha getmir axı. İkincinin də əvəzində 1 dənə sıfır yanına yazılır. Olur 240 faiz. Vəssalam. Bu da oldu 10-cu sualımızın izahı. Ümid edirəm ki bu mövzunu və bu mövzu ətrafındakı tapşırıqları rahat şəkildə başa düşdünüz. Səhifə 66-da bu sualların ardı da gələcək. Orada daha mükəmməlləşdirici gözümüzü. Vəssalam. Diqqətinizə görə çox sağ olun. Sağ olun.